15 sentyabr cümə günüdür. Saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli. Dünya və ölkə gündəmini birlikdə müzakirə edəcəyik. Bizi sosial şəbəkə hesablarımızdan, YouTube kanalımızdan izləyə bilərsiniz və orada da şərh hissəsi ixtiyarınızdadır. Qarşıda bizi ölkənin siyasi gündəmi davamında dünya ilə bağlı xəbərlər və ən son yeniliklər gözləyir. Hadisələr yeniləndikcə canlı yayın vasitəsilə elə bir gözümüzlə təbii ki informasiya agentliklərindədir. Yeni xəbərləri də çatdıracağıq sizə. Gözünüz və diqqətiniz bizdə olsun. Əsas başlıqlara bir baxaq əziz tamaşaçılar. Ölkə başçısı Prezident İlham Əliyev Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə iştirak eləyib. Bu barədə ətraflı xəbərimiz olacaq. Davamında isə Füzulinin daha 73 sakini doğma yurda qayıdır. Artıq hər həftə biz yenidən insanların qayıdışını görürük və proses çox sürətli şəkildə davam etməkdədir. Bu da qürur vericidir. Elə Füzuli sakinləri üçün isə daha da qürur verici və daha da yadda qalan hadisələrdir. Onların da şərhlərini, fikirlərini alacaq bir qədər sonra. Əziz tamaşaçılar, bugün tarixdə həm də Bakının azad olunmasından 105 il keçməsi ilə qeyd olunur. Bir qədər sonra ətraflı xəbərimiz, məlumatımız olacaq. Yeri gəlmişkən, ardınca təbii ki, siyasi gündəmdən danışmışkən, bir qədər də Ermənistan tərəfinə səyahət eləyəcəyik. Wagner döyüşçüləri Ermənistanda mı toplaşır? Bu xəbər barədə ətraflı danışılmışdı, xatırlayırsınızsa. Və yenidən bu detallar müzakirəyə açılıb. Bir qədər sonra ətraflı xəbərimiz olacaq. Rusiya dövlət televiziyasında Azərbaycana qarşı növbəti bir təxribatdan söhbət gedir. Əlbəttə məlum məsələdir ki, Salavyovun verilişindən danışacağıq və yenə nədən necə fəng iddialarla çıxış edib. Bir qədər sonra detallı məlumatımız olacaq. Gəlin başlayaq ətraflı danışmağa. İndi əziz tamaşaçılar, sentyabrın 14-ü saat 22:30 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Göya Ermənistan Silahlı Qüvvələrinin yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərinin atəşə tutulması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Müdafiə Nazirliyindən bildirilib, Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatı qəti surətdə təkzib eləyirik, deyə hərbi qurumdan diqqətə çatdırılıb. Bilirsiniz, qarşı tərəf tez-tez belə desək, mövqeylərimizi atəşə tutur, davamında isə İddia eləyir ki, güya Azərbaycan tərəfi başladıb atışmanı. Bu barədə təbii ki, məlumatlar ardınca sübutları ilə bir yerdə təkzib olunur. Sentyabrın 14-də Düşənbədə Tacikistan Prezidenti Əmomali Rəhmonun adından Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə iştirak edən prezidentlərin şərəfinə rəsmi qəbul verilib, Azərbaycan Prezidenti İlham Əliyev tədbirdə iştirak edib. Sonra dövlət başçıları Tacikistanın təbii sərvətlərinin nümayiş olunduğu sərgiyə baxıblar. Daha sonra prezidentlər çay süfrəsi arxasında söhbət ediblər. İzləyək. Prezident İlham Əliyev və Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə iştirak edən digər prezidentlər Düşənbədəki Expo Mərkəzi Asiya 2023 sərgisi ilə tanış olublar. Tacikistan hökumətinin dəstəyi ilə təşkil olunan sərgidə aparıcı şirkətlər öz məhsullarını təqdim edirlər. Sonra dövlət başçıları Özbəkistan, Qazaxıstan və Türkmənistanın sənaye məhsulları sərgisində olublar. Qeyd edilib ki, belə böyük regional sərginin təşkili ticarət əməkdaşlığının genişləndirilməsinə, ölkələrdə istehsalat sahələrinin inkişafına kömək edir. Yeri gəlmişkən, Düşənbədə Türkmənistan Parlament Xalq Məsləhətinin sədri Qurbanqulu Berdiməhəmmədovun təltif olma mərasimi də keçirilib. Prezident İlham Əliyev və digər dövlət başçıları tədbirdə iştirak ediblər. İzləyək. Davam edirik. Tacikistanın paytaxtı Düşənbə şəhərində Dostluq axşamı konsert proqramı da keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev və Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə iştirak edən prezidentlər konsertə baxıblar.
görüntüler var. Saçlarının rengi payızdır, gözlerinin rengi deniz. Almaya benzer yanağın var, ay üzün aydan da temiz. Gönce dudaklarda gülüşler, yine gözlerime görünsün. Beni menden alan öpüşler, yine etrafıma bürünsün. Salam Bakudasız devam edirik. Sentyabrın 15-də növbəti köç karvanı paytaxtın Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salındı. Bu mərhələdə Füzuli şəhərinə daha 25 ailə, 73 nəfər köçürülüb. Həmin ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da şəhərdə 144 ailənin 514 nəfərin məskunlaşması təmin edildi. Əziz tamaşaçılar, biz tez-tez təbii ki, belə desək, öz doğma yurt obalarına qayıdan həmvətənlərimizin çıxışlarını, hisslərini də dinləyirik. Davamında da bu proses elə davam eləyəcək. Yeri gəlmişkən, bugün Bakının erməni-bolşevik birləşmələrinin işğalından azad olunmasının il dönümüdür. Azərbaycan paytaxtının azadlığından 105 il ötür. 1918-ci il sentyabrın 15-də Azərbaycan və Türkiyə əsgərləri Bakını Bolşevik daşnak işğalından azad edərək Azərbaycan dövlətinin tarixinə şərəfli gün yazıblar. Bundan da müstəqilliyini təmin edən Azərbaycanda ermənilərin və bolşeviklərin Bakı və ətraf rayonlardakı ağalığına son qoyulub. Qeyd edeyim ki, sentyabrın 15-də Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu Bakını işğalçılardan azad etdikdən sonra Azərbaycan Xalq Cumhuriyyəti hökumətinin paytaxtı Gəncədən Bakıya köçürülmüşdü. Davam edək. Son dövrlərdə bölgədə cərəyan edən siyasi proseslər, hadisələrin inkişafını əngəlləməyə çalışan, reallıqları görməzlikdən gələn Ermənistan cəmiyyətində də yeni yanaşmaların ortaya çıxmasına, ölkə rəhbərliyinin həqiqətləri qəbul etməsinə əsas verir. Elə buna görədir ki, baş nazir Nikol Paşinyan sentyabrın 13-də parlamentdə çıxışı zamanı Qarabağ probleminin uydurma erməni arqumentləri ilə həll edilə bilməyəcəyini dilə gətirdi. Sözü gedən argumentlərin heç bir bəhrə verməyəcəyini etiraf edən erməni baş nazir Praqa görüşünü də xatırlatdı və bildirdi ki, görüşdə Azərbaycanın ərazi bütövlüyünü tanımaqla o, Ermənistanın mövcudluğunu qorumağa çalışıb. Bəs, bütün dünyanın, elə Paşinyanın özünün də qəbul etdiyi Qarabağ Azərbaycandır həqiqəti ilə hələ də barışmaq istəməyən bölgədəki separatçı rejim uydurma erməni argumentləri ilə nəyə nail olmaq istəyir? Sözü gedən argumentlər özündə hansı məqamları əks etdirir? Şərhimiz var. Ənənəvi olaraq Ermənistanın belə əsas dırnaqarası argument ondan ibarət idi ki, vaxt gedəcək, beynəlxalq ictimaiyyət bunu bir de facto daha sonra de yure kimi qəbul edəcək və burada onlar özləri də bir uydurma sistem yaratmışdılar. 91-ci ildə referendum keçirilib və Qarabağ müstəqil olub. Amma təcrübə göstərdi ki, yəni beynəlxalq ictimaiyyət bu məsələdə Azərbaycanın tərəfindədir. Heç bir ölkə Dağlı Qarabağın dırnaq arası müstəqilliyini tanımayıb, işğal faktı qəbul olunmayıb. Paşinyan bir neçə dəfə öz ictimaiyyətinə çalışıb bu mesajları çatdırmaq. Amma radikal elementlər yetərli qədər var. O mifologiya, o cəmiyyətdə o qədər güclüdür. Hətta Paşinyan da burada çətinlik çəkir. Ermənistanın baş nazirinin hər zaman belə gərgin dövrlərdə müsahibələr verməsinin səbəblərini sahədə görüblər, nəyinə nəticələnib. Sadəcə indi bir eskalasiya var, gərginlik var.
Ermənistan hökuməti qorxu altında indi tez tələsi bu kimi bəyanatlar verəcək. Biz bilirik də onun siyasətində flügerlik, iki stulda oturmaq təcrübələri var. Paşinyan geri dönüş müsahibələri versə də arxasında durmur. O, əslində, daxili auditoriya daha çox hesablanıb ki, demək istəyir ki, biz Qarabağı dəstəkləməkdən çəkinməliyik, xüsusən ildə 360 milyon dolar vəsait ayrılmasını dayandırmalı. Bununla da daha bir erməni mifi sona çatdı. Bugün de facto və de jure olaraq Qarabağın Azərbaycan əraziləri olduğunu bütün dünya ölkələri bilir. Artıq İrəvanda da bu reallığı qəbul edirlər. Qaldı ki, bölgədəki separatçılara onların sonda göydə düşən 3 alma nağıllarına özlərindən başqa heç kim inanmır. Təxribatlara əl atacaqları təqdirdə isə alacaqları alma əvəzinə yəqin ki, dəmir yumruq olacaq. Belə, indi Ermənistanın baş naziri Nikol Paşinyan Politico nəşrinə müsahibəsində bildirib ki, Azərbaycanla açıq münaqişəyə qayıtmaq qorxusu artsa da, İrəvan təhlükəsizliyin təminatçısı kimi artıq Moskvaya arxalana bilməz. Paşinyanın sözlərinə görə, bir zamanlar Qafqazda özünü polis kimi göstərən Rusiya artıq nüfuzunu və super dövlət statusunu itirib. Məhz buna görə də köhnə müttəfiq Rusiyadan əl çəkərək qərbə daha da yaxınlaşmağın zəruriliyini vurğulayıb. Rusiyalı politoloq Igor Karetchenko məsələni Baku TV-yə şərh edib və bildirib ki, Nikol Paşinyanın bu hərəkətləri Ermənistanın sonunu daha da yaxınlaşdırır. İzləyək. Politika pravitsstva Armeniya, особенно на протяжении последних месяцев, Ermənistan hakimiyyəti siyasi dairələrdə, xüsusən də son aylar ərzində Rusiyaya qarşı açıq-aşkar şəkildə qeyri-dostluq münasibəti nümayiş etdirir. Biz görürük ki, Ermənistanın başnaziri Nikol Paşinyan fəal şəkildə müxtəlif liderlərə zəng edir, Azərbaycan və Moskva ilə qarşı durmada İrəvana siyasi dəstək istəyir. Belə bir şəraitdə Rusiya tərəfi İrəvanın bütün son qeyri-dost davranışlarına sərt reaksiya verdi. Vəziyyət hətta o dərəcəyə çatdı ki, Ermənistanın Moskvadakı səfiri nazirliyə çağırıldı və ona etiraz notası verildi. Eyni zamanda, hazır ki, Rusiya-Ermənistan münasibətlərini şərh edən Prezident Vladimir Putin kifayət qədər təmkinlə bildirdi ki, Rusiya Ermənistan kimi müttəfiqlərini itirməkdən qorxmur. Müəyyən problemlər var ki, onları həll etmək lazımdır. Lakin onlar dialoq yolu ilə həll edilməlidir. Təəssüflər olsun ki, Putinin bu sözlərindən sonra İrəvan hələ də lazımi addımlar atmayıb. Hesab edirəm ki, Ermənistanın bütün səhvlərinin düzəldirməsi üçün Paşinyan Moskvaya rəsmi səfər etməlidir. O, Ermənistan hakimiyyətinin son təxribat xarakterli qeyri-dost bəyanatlarına görə Rusiya prezidenti ilə danışıqlar aparmalıdır. Paşinyan oficialno принёс извинения Москве, хотя бы в разговоре с президентом России. Бəli, Karotchenko əlavə edib ki, Rusiya prezidenti Vladimir Putin də Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunu təsdiqləyib və bildirib ki, Nikol Paşinyanın Moskvaya qarşı səsləndirdiyi bütün ittihamlar yalnız özünə ünvanlanmalıdır. Çünki Ermənistan hakimiyyəti rəsmi səviyyədə Qarabağı Azərbaycanın ərazisi kimi tanıdıqdan sonra əlavə şərhə ehtiyac qalmır. İndi Ermənistan demişkən, Erməni hərbi ekspert Qoram Atuni ölkədə Rusiyanın Wagner özəl hərbi şirkətinin üzvlərini şəxsən gördüyünü bildirib. O, bu barədə özünün YouTube kanalında məlumat verib. Ekspert döyüşçülərlə Gorusda yerləşən otellərdən birində qarşılaşdığını etiraf edib. Mən bu yaxınlarda Gorusa getmişdim. Orada Wagnerçilərdən bir neçə nəfəri gördüm. Onların komandiri Rusiyalı erməni idi. Onun yanında başqa ermənilər də vardı. Sonra mən onlarla Gorusun müxtəlif yerlərində qarşılaşdım. Wagnerçilər doğrudan da Ermənistana gəlir və burada toplaşırlar. Onların niyə gəldiyini hamımız yaxşı bilirik. Ermənistanın Milli Təhlükəsizlik Xidməti, ordusu və polisi çox diqqətli olmalıdır. Ümumiyyətlə, ölkənin ərazisinə arzu olunmaz şəxslər buraxılmamalıdır. Gəlin mövcud vəziyyətə görə hər şeyə hazırlıqlı olaq deyə ekspert bildirib. Bax belə. İndi Rusiyalı jurnalist Vladimir Solovyovun Rusiya 1 telekanalında yayımlanan proqramında növbəti dəfə şovinizm, separatçılığa yönəlik təxribatçı çıxışlara və tarixi saxtalaşdırmalara yer verilib. Belə ki, proqramın qonaqlarından biri Yaxın Şərq və Mərkəzi Asiya ölkələrinin öyrənilməsi üzrə mərkəzinin direktoru, milliyyətcə erməni olan Semyon Bagdasarov Azərbaycana qarşı cəhəng, cəfəng fikirlər səsləndirib.
O tarixə ekskurs edərək güya Qarabağın Gülüstan müqaviləsi əsasında könüllü olaraq Rusiya imperiyasının tərkibinə daxil olduğu barədə sərsəmləyib. Daha sonra Solovyov da onun sözünü kəsərək Qarabağla bağlı bu yalan fikri bir daha təkrarlayıb. O həmçinin qeyd edib ki, Qarabağ Rusiya üçün yad torpaq deyil. Qeyd edeyim ki, Rusiya 1 telekanalı mütəmadi olaraq ölkəmizə və xalqımıza qarşı belə təxribatçı mövqedə dayanan proqramlar yayımlayır. Rusiyanın rəsmi dövlət kanalının çirkin oyunlarda vasitəyə çevrilməsi isə əlbəttə ki, təəssüf doğuran məqamlardandır. Xankəndiyə nəzər salaq əziz tamaşaçılar, Xankəndidəki marionet rejimin 4 döküntülərinin Oradan kütləvi qaçışı davam edir. Separatçılar törətdikləri cinayətlərə və qaranlıq əməllərinə görə Azərbaycan qanunları qarşısında cavab verəcəklərini bildikləri üçün müxtəlif bəhanələrlə Qarabağı tərk edirlər. Onların bir hissəsi isə Azərbaycan əskəri ilə bir daha üz-üzə gəlməmək üçün asta qaçan namərddir deyib aradan çıxır. Qeyd edeyim ki, xunta rejimi heç də hamıya Xankəndini tərk etmə icazəsi vermir. Bu hüquq separatçı rejim tərəfindən yalnız özlərinin müəyyən etdiyi şəxslər üçün tanınır. Bu mənzərə isə Qarabağın erməni əhalisinin böyük narazılığına səbəb olub. Onlar bu qərara sosial şəbəkələrdə etiraz edirlər. Belə ki, erməni bloger Karen Şirinyan sosial şəbəkə hesabında çağırış yaşlı ermənilərin kütləvi şəkildə Xankəndidən qaçması barədə yazaraq separatçı rejimə etirazını bildirib. Necə olur ki, qadınlar, uşaqlar, qocalar Qarabağı tərk edə bilmir, amma Yuxarıların müəyyən etdiyi adamlar buradan gedirlər. Azərbaycan tərəfi Laçın buraxılış keçid məntəqəsindən gedən bütün şəxslərin fotolarını çəkərək dərc edir. Deməyin ki, bu adamlar yararsızdılar və ya müalicəyə gedirlər. Mən buna qarşı deyiləm. Kim istəyir, getsin. Mən ona qarşıyam ki, niyə hamının buradan istədiyi vaxt çıxıb getmək hüququ və imkanı yoxdur? Deyə şikayətlənənlərdən biri vaxt bu formada qeyd edib əslamışlar. Səbəbdəki cavablar da ki, məlumdur. Görünür ki, Şəxsin sualı retorik sual kimi qalır bir qədər. İndi təbii ki, biz Ermənistandan, daha doğrusu Xankəndidən belə desək, bayranət rejimindən məhz kişilərin qaçdığını danışırıq. Ermənistanın özündə də bu proses baş verir. İndi nəyə ümid qalır? Bəli, Ermənistanda qadınlar könüllü olaraq hərbi xidmətə cəlb olunacaqlar. Bu barədə ölkənin baş naziri Nikol Paşinyan hökumətin iclasında deyib, qeyd edeyim ki, Ermənistanda qadınların könüllülük prinsipi əsasında hərbi xidmətə çağırılmasını nəzərdə tutan qanun layihəsi ölkənin müdafiə naziri Suren Papikyan tərəfindən parlamentə təqdim olunmuşdu və səs çoxluğu ilə qəbul edilmişdi. Xatırlayırsınızsa, biz bu barədə ətraflı danışmışdıq. Və qanuna görə 6 aylıq hərbi xidməti başa vuran qadınlar $2,500 məbləğində ödəniş alacaqlar. Həmçinin bildirilib ki, qadınlar çağırış gününə qədər hərbi xidmətdən imtina edə bilərlər. İndiyədək Ermənistanda qadınlar müqavilə üzrə orduda xidmət göstərirdi. Könüllü cəlb etmə prosesi də artıq rəsmən başlamış oldu. ...44 günlük müharibədə qələbədən sonra Azərbaycan Prezidenti İlham Əliyevin əlində bir çox variantlar vardı. Ermənistan isə müharibədə sanki məğlub olmamış tərəf kimi davrandı. Bunu erməni əsilli tarixçi, siyasətçi, Ermənistanın keçmiş prezidenti Levon Terpetrasyanın müşaviri Jirayr Libadaryan deyib. Reallıq odur ki, BMT Təhlükəsizlik Şurası başda olmaqla beynəlxalq ictimaiyyət, o cümlədən Rusiya, Fransa, İran, Yunanistan, Kipr kimi dostlarımız həmişə deyiblər ki, Qarabağ müstəqil olmayacaq və o Azərbaycanın bir parçasıdır. Beynəlxalq ictimaiyyətin bizə mesajı bu olub. Amma biz onları yox, sadəcə özümüzü dinlədik. Libardiyan ermənilərin özlərini məhz qurban vəziyyətində rahat hiss etdiklərini deyib. Atəşkəs razılaşmasından sonra bizə deyildi ki, işğal edilmiş ərazilər həmçinin 7 rayon geri qaytarılmalıdır, amma dinləmədik. Libardiyan deyib ki, Azərbaycanla razılaşma imzalamaq mümkündür. Azərbaycan prezidenti deyib ki, mənim daxili məsələm sizin işiniz deyil. Beynəlxalq ictimaiyyət də bundan razılaşır, biz isə hər dəfə reallığa zidd hədəflər planlayır, nəticədə isə uduzuruq. O hesab eləyir ki, İlham Əliyevin ermənilər üçün hazır ki, təklifi elə ən uyğun təklifdir. Bax belə. Əziz tamaşaçılar, dünya gündəmindən Rusiyadan bir xəbərimiz var sizə. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov keçirdiyi brifingdə Şimali Koreya lideri Kim Chen İnlə Rusiya prezidenti Vladimir Putin arasında mübadilə edilən hədiyələrdən danışıb. Peskov deyib ki, Kreml belə şeyləri reklam etməməyə çalışır, lakin iki dövlətin liderləri həqiqətən də bir-birlərinə hədiyələr veriblər. Peskovun sözlərinə görə,
Putin Şimali Koreya liderinə bir neçə dəfə kosmosda olmuş skvandırın əlcəyini hədiyə edib. Kim Çen'in söz növbəsində Putin'e Şimali Koreya silah ustalarının hazırladığı karabini hədiyə edib. Başqa hədiyələr də olub, lakin Peskov hansı hədiyələr olduğunu dəqiqləşdirməyib. Belə, indi dünyanın digər nöqtələrində nələrin baş verdiyini sürətli və qısa şəkildə dinləyib, ardınca isə ölkə gündəminə keçid edəcək sizinlə. Dinləyək. Avropa İttifaqı Şimali Koreya'ya xəbərdarlıq edib. Bu barədə Avropa İttifaqının Xarici Siyasət Xidmətinin nümayəndəsi Peter Stano məlumat verib. Onun sözlərinə görə rəsmi Pxenyan Moskvaya hərbi yardım göstərərsə, İttifaq Şimali Koreya'ya sanksiya tətbiq edəcək. Biz buna hazırıq. Qeyd edək ki, Şimali Koreya lideri Kim Chen Un dünən Rusiyada səfərdə olub və Prezident Vladimir Putinlə görüşüb. Gürcüstanın sabiq lideri Mikhail Saakashviliyə qarşı yeni cinayət işi açıla bilər. Bu barədə Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının icraçı katibi Mamuka Mudinaradze məlumat verib. O deyib ki, Saakashvilinin büdcə vəsaitlərini öz şəxsi uçuşlarına xərcləməsi ilə bağlı cinayət faktı təsdiqlənib. Xatırladaq ki, Gürcüstan mediasında yayılan məlumat əsasən, ölkənin Gürcüstan Müdafiə Nazirliyi ilə Gürcüstan Hava Yolları arasında bağlanan 9 milyon dollarlıq sazişin 5,3 milyon dolları yalnız Saakashvilinin şəxsi səfərlərinə xərclənib. Hindistan Ermənistana 155 mm-lik ATAKS artilleriya sisteminin ilk partiyasını göndərib. Bununla bağlı Ermənistanın Sismasis Telegram kanalı məlumat yayıb. İlk partiyada 6 ədəd ATAKS İrəvana çatdırılıb. Qarşıdakı 3 ildə daha 84 ATAKS sistemi Ermənistana veriləcək. Ümumilikdə sifarişin dəyəri 155,5 milyon dollardır. Qeyd edək ki, ATAKS-lar 152-155 mm-lik haubitsalardır. Bu haubitsaların atış məsafəsi 50 kilometrdir. İtaliyada Afrikadan gələn kütləvi miqrant axımı səbəbindən 6 aylıq fövqəladə vəziyyət elan edilib. Cəmi 3 gün ərzində 8 mindən çox qeyri-qanuni mühacir ölkəyə giriş etmək istəyib. İtaliya Xarici İşlər Naziri Antonio Tajani Avropa İttifaqını İtaliyaya yardım etməyə çağırıb. Ən çox zərər çəkən cənub bölgələri 5 milyon avro məbləğində yardım alacaq. Bu, yeni qaçqınların qəbulu mərkəzlərinin açılmasına sərf olunacaq. Bu arada Fransa İtaliya ilə sərhədlərini gücləndirir. Almaniya isə İtaliyadan sığınacaq axtaranların qəbulunu dayandırır. Aralıq dənizi qasırğası Daniel Liviyada daşqınlar səbəbindən geniş miqyaslı dağıntılara və minlərlə insanın ölümünə səbəb olub. Yer kürəsini müşahidə edən Sentinel 2P2 təbii fəlakətin miqyasını qeydə alıb. Qadrlardan aydın olur ki, səhrada göllər və çay sistemləri yaranıb. Həmçinin Sentinel 3 və Metosat 11 peykləri tərəfindən çəkilən görüntülər də nümayiş olunub. Qadrlarda Daniel qasırğasının Sahara səhrası üzərində tüğyan etməsi əks olunub. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin oğlu Hunter Biden silah əldə etmək və saxlamaqda ittiham olunur. Delaware ştatının məhkəməsinin ittihamına görə prezidentin oğlu narkotikdən istifadəni inkar edərək Colt tapançasını almaq üçün yalan məlumat verib. O, həmçinin narkotik vasitələrin istifadəsi dövründə silah saxlamaqda günahlandırılır. Hunter Biden vergidən yayma maddəsi ilə də ittiham olunur. O, 2017 və 2018-ci illərdə 100 min dollardan çox pulu ödəməyib. Bu da onu hər bir maddə üzrə 12 aya qədər həbs cəzasına məhkum edə bilərdi. Salam Bakudasız, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Buraxılışımıza ölkə gündəmi ilə davam edirik. Bəli, əziz tamaşaçılar, yeri gəlmişkən xatırladım ki, bugün Azərbaycan Prezidenti İlham Əliyevin Tacikistan Respublikasına səfəri başa çatdı. Düşənbə Beynəlxalq Aeroportunda dövlətimizin başçısının şərəfinə fəxri qaravol dəstəsi düzülmüşdü. Azərbaycan Prezidenti İlham Əliyevi, Tacikistanın baş naziri Koxi Rasulzadə və digər rəsmi şəxslər yola salıblar, əziz tamaşaçılar. İndi Azərbaycanın bütün ümumtəhsil, orta ixtisas və ali təhsil məktəblərində bugün ilk zəng çalındı. Bundan da ölkədə 2023-24-cü tədris ilinə start verildi. 2023-24-cü tədris ilində orta məktəblərdə 1.612.000 şagirdin təhsil alacağı. Bağlı məlumat var, eyni zamanda 135 min uşaq birinci sinifə gedib, 80.273 uşaq isə məktəbə hazırlıq qruplarında tədrisə cəlb olunub. Bundan başqa, 114.484 uşaq məktəbə qədər təhsil müəssisəsinə gedib, yeni tədris ilinin daha bir yeniliyi bütün məktəblərdə vahid məktəbli formasını tətbiq edib.
Yeni tədris ilində ümumtəhsil məsələlərində ilk dərs Heydər Əliyev Azərbaycanın xilaskarı və qurucusudur mövzusuna həsr olunub. Bugün Azərbaycanda bilik günü qeyd olunur. Nizami Gəncəvinin dediyi kimi, qüvvət elmdədir. Başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Biliyə arxalanan, bilməyə güvənən, gücünü bilikdən alan hər kəsində eyni zamanda mən bilik gününü təbrik eləmək istəyirəm. Elə məktəbə təzə başlayan balacalarımızın da həmçinin. Bununla da davam edirik buraxılışımıza. Azərbaycanlı qadın hərbçi Lətifə Rüstəmova BMT-nin sülh məramlı missiyasındakı nümunəvi xidmətinə görə Dünya Təşkilatı tərəfindən təltif olunub. Bu barədə Azərbaycanın BMT yanında daimi nümayəndəliyi bildirib. Cənubi Sudanda BMT missiyasında göstərdiyi nümunəvi hərbi xidmətə görə həm BMT medalı, həm də tərifnamə ilə təltif edilmiş ilk qadın sülh məramlı mayor Lətifə Rüstəmova ilə biz iki qat fəxr edirik, deyə daimi nümayəndəlik qeyd edib. Ölkə gündəmindən növbəti bir xəbəri təqdim edirəm sizə. Əziz tamaşaçılar, Xaçmaz-Xudat yolunun üzərində yerləşən avtomobil körpüsü uçub, Qudyalçayın üzərində yerləşən körpünün uçması nəticəsində bir minik maşını çaya düşüb, xəsarət alanlar var. Xudat istiqamətində avtomobillərin hərəkəti məhdudlaşıb, görüntülər var. Xaçmaz-Qudyalçay körpüsü çöktü, qabağında çöktü. Yaxşı qutardım. Şəhəri maşınlar da uçub. Sadə maşınlar da var. Əziz tamaşaçılar, mən bir daha xatırladım ki, körpünün uçması nəticəsində bir minik maşını çaya düşüb, xəsarət alanlar da var. Hazırda Xudat istiqamətində avtomobillərin hərəkəti məhdudlaşıb. İndi prosesin davamı barədə, araşdırmalar barədə və zərər çəkənlər barədə Baku News-dan ətraflı məlumat ala bilərsiniz. Hazırda Baku TV-nin xəbər xidməti bu və digər xəbərlər barədə ətraflı araşdırma aparır. Bununla da biz Salam Baku-nu yekunlaşdırırıq, amma hadisələrin davamını isə elə gün ərzində Baku TV-dən əldə edə bilərsiniz. Gözünüz və diqqətiniz bizdə olsun ki, ən son hadisələrdən hali olasınız. Sağ olun, xəbərlə qalın.